Getdik. Hə, üzə yaşıllaşıb da demək olar. Hə, yox, var. Bir həftə 10 günə sonra o toya gəlir çaşıra. İnşallah. Hə, çaşıra da getməyin vaxtı deyim. Hə, gedəcək bir dəfə gedək. Sonra fəliyə. Bir dəfə də o nüzə yoluna gedərik o tərəfdən. Hə. Qəşəy. Yəqin etibar gildi qayıtı dələ o bir şey oldu. Biz gəldiyimiz yolla düşəcək etibar gildi. Olardı. Amma Nərgiz bənövşə çıxmıyıb elə mi hələ? Hələ yox. Çaşın o bir şey. Bənövşə soğulan vaxtı Nərgizə gəl. Yox, bənövşə çıxmıyıb hələ. Yox. Hələ yox. Burada baxma, burada yox. Keçən var idi. İndi bələrəm, bu yol çovdara gedir, elə mi? Nüzgərə gedir, oradan da çovdara gedir də. Oradan da Nüzgərin qılağını da xanımızdan bulağı var. Oradan da geçən 2 kilometre bir çovdardır. Çovdarın bəri başlı traktor işləyən yeri, yollar da ora sonra çovdar. Sola gelirsən şey Ketaşın. Ya Ketaşın. Biraz da qabağa gəldə Quytuldur. Köhnə vaxtı bəylərə meşənin içinə fikir versəm ki, meşənin içinə yol qalxır ey bax. O şeydən yuxarı keçir belə köhnə. Qalxozun vaxtına çəkilir. Bax, o yolla, o bax o yolla çıxıb meşənin başına bax biz oraya çıxıb orada çadır qururduq. Mənim o yollar hamısı traktor yoludur. Sevli traktor. Bax, Sovetin vaxtında çəkilən yollardır. Buradan odun aparılmışlar, nə bilim, gəlib gəlmişlər, kəsə yox. Ondan müəllim yox idi bu. Belə bir söz deyim də mən. Bəylərəm, onda belə bir sual verim də sizə. Bu yolun Sovetin vaxtında çəkilən yoldur. Yox. Buranın köhnə yolu Dalğış dağı tərəfdədir. Bu gölün qaba kəsəndə bu yol çəkdilər ki, o tərəfdən torpaq daşıb gölə gil. Ki gölün qabağını kəsməyə. Erkin yerin məlum ay Erkin. O yol köhnə yoldur. Turan yerin məlum. Edirki yerin məlum. Mübariz. Elgün, Süphan. Yeriniz məlum. Sən bir sənə qardaq. Bir. Məlum o bunun dilini mal elə gəldi. Sarı çəllər var. Sarı çəllər hamısı zoğaldı. Ağ çəllə alçadır, alınçadır. Gör nə qədər zoğal alınça var. Meşə doludur. O biz getdiyimiz yer var idi. Etibar edir yatağın yuxarı. Orada. Orada. Hə, orada, orada. Bu satır gəlin də Mercedes. Hə, orada, orada belə. Hə, bu sarı çəms zoğaldı. Amma ağlar alçadır. Lazım deyil, lazım deyil, şey edəmə, maşını sağlayacaq. Gəl, gəlin, yavaş-yavaş gedək, gəlin. Hə, bir bax. Yaşıllaşır ha, təbiətin gözəlləşən vaxtıdır. Hə, qəşəkdir sən. Bəylərəm, o yuxarıdan düşən daşlardır bu. Hə, da yol çəkiləndə gələnlərdir. Yoldan gələn daşlardır. Hə, yoldan düşən daşlardır. Bir dənə işarədə də var. Yox, yoldan düşən daşlardır. Yox. Ramiz, yavaş-yavaş tərpənək mi? Gidək. Döşən gidək, hə.